Ay qız, mən sənə zəng eləyirəm, telefonuma zəng çatmır. Nə olub sənə? İşin özümə təzə telefon almışdım. Suya düşüb işləmir. Vermişəm təmirə görə düzəldə biləcəklər yoxsa. Ay qız, özünü niyə yorursan ki? Sevgili vədinin tezəsini alsın da. Nə? Sevgilimə deyim mənə telefon alsın. Hə də, o alsın. Yox, mən hər şeyi özüm alıram. Sən də qəribəsən. Bax, mənim təzə telefonum Samsung A57-dir. Su keçirtmir. Bax, sənin yanında indi göstərəcəm. Suda çimizdirim. Yandırırsan. Yenə də ideal vəziyyətdə işləyir. O qədər möhkəm sınmaz bu telefon. Ona görə heç kabura taxmıram. Bir də ki, bu telefonda ən sevdiyim özəlliyi bilirsən nədir? Tutaq ki, Instagramda, TikTokda bəyəndiyin paltar oldusa, sən mağazindən tapır ya da ki, oradan sifariş eləyə bilərsən. Bu telefonumu sağ olsun, sevgilim mənə aldı. Sən niyə belə eləmirsən? Bilmirəm, mən özüm eləməyə çalışıram. Heç kimdən heç nə istəyə bilmirəm. Ay Allah, gözdə onda sənə bacı bir dənə dərs versin. Alo, canım, elə ilə şokolad. Ondan istəyirəm, ala bilərsən. Hə, Nərmingildəyim, bura göndərirsən, öpürəm səni. Bax, belə eləyirsən, nə istəyir, alırsan. Yo, mən bunu bacara bilmərəm. Ay Allah, aldıra bilmirsən, aldırma. Otur gözdə, açıl servisdən telefonun qayıdacaq. Qoş serialı, qoş baxaq.